TV Xəbərin saat 12 olan buraxılışını izləyirsiniz. Studiyada Nərmin Xəlilovada hər vaxtınız xeyir. Həvəlcə anonslara nəzər salaq. Ötən gün dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun 7 hərbi qulluqçusu şəhid olub, 10 nəfər yaralanıb. Müdafiə Nazirliyi məlumat yaydıb. 17 noyabr xalqımızın azadlıq mübarizəsinin əsas mərhələlərindən biri Milli Dirçəliş günüdür. Azərbaycan Cənub Qaz Dəhlizi vasitəsilə 10 ay ərzində 14 milyard kubmetrdən çox təbii qaz ixrac edib. Ötən gün dövlət sərhədində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun 7 hərbi qulluqçusu şəhid olub. Onlar leytinant Niftəliyev Ümid Orucoğlu, Gizir Cabbarov Orxan Hətəmoğlu, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçusu Kiçik Çavuş Əliyev Natiq Yusif oğlu, Əskər Ağayev Elçin Mərifət oğlu, Əskər Əlizadə Elmin Samir oğlu, Əskər Əliyev Elçin Ramil oğlu, Əskər Xəlilov Murad Qabil oğludur. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz yaralanıb. Ötən gün axşam saatlarından etibarən Azərbaycan-Ermənistan dövlət sərhədində vəziyyət sabitləşib. Ermənistanın dövlət sərhədində törətdiyi təxribat və hərbi avantura tam iflasa uğrayıb. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır. Azərbaycan Silahlı Qüvvələri ölkəmizin suveren ərazilərində xidmətini davam etdirir. Ermənistanın təxribatı nəticəsində yaranmış gərginliyə və qarşı durmaya görə məsuliyyət tam şəkildə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Məlumatı Müdafiə Nazirliyi yayıb. Allah şəhidlərimizə rəhmət eləsin, yaralılara şəfa diləyirik. Ötən gün Ermənistanın hərbi siyasi rəhbərliyinin göstərişi ilə bu ölkənin silahlı qüvvələri tərəfindən törədilən təxribatla bağlı hərbi prokurorluqda milli irqi, dini ədavət və ya düşmənçilik niyyəti ilə adam öldürmə və milli irqi, dini ədavət və ya düşmənçilik niyyəti ilə adam öldürməyə cəhd maddələri ilə cinayət işləri başlanılıb. Prokurorluq orqanları tərəfindən müxtəlif cinayətlər törədən Ermənistan silahlı qüvvələrinin hərbi qulluqçularının beynəlxalq hüquq normaları çərçivəsində məsuliyyətə cəlb olunaraq cəzalandırmalarını təmin etmək məqsədi ilə zəruri olan sənədləşdirmə aparılır və sübutların toplanması həyata keçirilir. Baş prokurorluq bu barədə məlumat yayıb. Dövlət sərhədində Ermənistanın törətdiyi hərbi təxribatla bağlı Xarici İşlər Nazirliyinin Mətbuat Xidməti İdarəsi məlumat yayıb. Stat, Ermənistan tərəfinin revanşizm mövqeyisindən çıxış edərək hərbi təxribatları davam etdirməsini qətiyyətlə pisləyirik. Bölgədə vəziyyətin gərginləşməsi və üçtərəfli bəyanatın icrasına manelər törədilməsi məsuliyyəti bilavasitə Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərindədir. Azərbaycanın beynəlxalq tanınmış sərhədləri çərçivəsində ərazi bütövlüyünə qarşı yönələn hər hansı təhdidlər və hərbi təxribatlar bundan sonra da adekvat şəkildə cavablandırılacaq. Statın sonu. Bugün Azərbaycan xalqı Milli Dirçəliş gününü qeyd edir. 1988-ci il noyabrın 17-sində Ermənistanın Topxana meşəsində törətdiyi vəhşiliklərə cavab olaraq ayağa qalxan insanlar Sovet rəhbərliyinə açıq etirazlarını bildirdilər. Bu, o dövr idi ki, dünyanın 1/6-ını əhatə edən Sovet İttifaqının iqtisadi, siyasi, mənəvi və ideoloji dayaqları sarsılır. İmperiyanın siyasi beyin mərkəzinin xalqlara, xüsusilə də Azərbaycan xalqına qarşı yürüdüyü ürütdüyü ayrı seçkiliyi isə ciddi təhlükələrə yol açırdı. 1988-ci il noyabrın 17-sində Bakının əsas meydanı sayılan Azadlıq meydanında Sovetlər Birliyinin anti-Azərbaycan siyasətinə etiraz əlaməti olaraq mitinglərə başlanıldı. Bu, əsl xalq hərəkatı milli azadlıq mübarizəsi idi. Ermənilərin Topxana meşəsində törətdiyi vəhşiliklər, Ağdamda iki azərbaycanlının qətli yetirilməsi Bakıda milli hissləri alovlandırdı. Milyonlarla insanın toplaşdığı meydanda səslənən tələblərin mahiyyəti getdikcə dəyişir, müstəqil dövlət qurmaq ideyası milli düşüncəyə hakim kəsilirdi. Ulu Öndər Heydər Əliyev 17 noyabr tarixi barədə xatirələrini bölüşərkən deyirdi ki, xalqın qanında yaşayan azadlıq istəyinin, müstəqillik arzusunun qabağını heç bir qüvvə, hətta ən güclü sel belə kəsə bilməz. Beləliklə, 1988-ci il noyabrın 17-sində Bakının indiki azadlıq, o vaxtki Lenin meydanında start götürən mitingdə iştirakçılar bu tələbləri irəli sürdülər. Azərbaycan hökuməti iqtisadi əlaqələri kəsəcəyi haqqında Ermənistana qəti xəbərdarlıq etsin.
televiziya topxanada nə işlər görüldüyü barədə ətraflı məlumat versin. Ağdam şəhərində qadağa saatı ləğv edilsin. Dağlıq Qarabağ Muxtar vilayətində partiya və sovet orqanları buraxılsın. Orada Azərbaycanın hüquqi və siyasi hakimiyyəti bərpa edilsin. Noyabr sessiyasında iştirak edəcək SSRİ Ali Sovetinin 63 deputatı bu haqda məlumat versin. Təbii, imperiyanın cəza aparatının tam gücü ilə işlədiyi bir zamanda müttəfiq respublikalardan birində müstəqillik mübarizəsinin başladılmasına göz yumulmayacaqdı. 1988-ci il dekabrın 5-də aksiyaların dayandırılması üçün tətbiq edilən güc, miting liderlərinin həbs edilməsi Sovet rəhbərliyinin hərəkatı boğmaq siyasətinin tərkib hissəsi idi. Bu cəza elementlərinin davam edəcəyi gözlənilirdi və 1990-cı il yanvarın 20-sində imperiya qüvvələrinin Bakıda törətdiyi qırğınlar Azərbaycan xalqının milli azadlıq mübarizəsini boğmağa xidmət edirdi. Həmin o ağır məqamlarda yenə də Ulu Öndər xalqının yanında durdu və yanvarın 21-də Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gələrək yanvar faciəsini lənətləyən bəyanat verdi. 20 yanvar faciəsindən sonra o səsini ucaltdı. Moskvadakı daimi nümayəndəliyə gəlib, orada mətbuat konferansı keçirib, Sovet rəhbərliyini, Komünist Partiyasının rəhbərliyini ittiham eləmişdir. Bu qanlı faciəni pisləmişdir və bütün dünyaya bu həqiqəti çatdırmışdır. Çünki onun böyük nüfuzu var idi və onun dilindən səslənən bu sözlər, bu həqiqətlər dünyanın bütün yerlərində əks-səda vermişdir. Halbuki o vaxt Sovet İttifaqının dağılmasına hələ 2 il vaxt var idi. Heç kimin ağlına gələ bilməzdi ki, Sovet İttifaqı dağılacaq. O cəsarətli addım Heydər Əliyevin xalqa nə qədər bağlı olduğunu göstərir. 17 noyabr tarixində start götürən Milli Azadlıq Mübarizəsi Azərbaycanda bu gündə müstəqilliyin əldə edilməsinin ilk addımı sayılır. O dövrdən etibarən Respublikamızda Sovet rejiminin sərt tədbirlərinə, xüsusilə də erməni millətçilərinin haqsız tələblərinə qarşı mütəşəkkil mübarizə gücləndi. 20 yanvar faciəsindən sonra Azərbaycan xalqının Sovet hakimiyyətinə inamı zəifləməyə başladı. 1990-cı il noyabrın 17-sində ümummilli lider Heydər Əliyevin Naxçıvan Muxtar Respublikasının Ali Sovetinin yeni tərkibdə ilk sessiyasında atdığı addımlar, Azərbaycan Xalq Cümhuriyyətinin üç rəngli bayrağının rəsmi bayraq kimi qəbul edilməsi azadlıq hərəkatının yüksəlməsində tarixi rol oynadı. 17 noyabr 1990-cı ildə Heydər Əliyevin təşəbbüsü ilə o vaxt Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının adı dəyişdirildi. Sovet Sosialist sözləri bu addan götürüldü. Sadəcə Naxçıvan Muxtar Respublikası adlandırıldı. Və 17-si noyabr 90-cı ildə Heydər Əliyevin təşəbbüsü ilə Azərbaycan Xalq Cümhuriyyətinin üç rəqli bayrağı Naxçıvanda rəsmi bayraq kimi qəbul edildi. Bəli, 1992-ci ildən Milli Dirçəliş Günü kimi qeyd olunan 1988-ci ilin 17 noyabr tarixi imperiyaya qarşı mübarizədə dönüş nöqtəsi oldu. Azərbaycan xalqı uzun illər arzusunda olduğu müstəqilliyinə qovuşdu. Bununla da müstəqillik və torpaqlarına sahib çıxmaq istəyən bir xalq bu müqəddəs ideallar naminə birlik və bərabərliyini bütün dünyaya nümayiş etdirdi. Malik Həsənov, Elnur Orucov, Xəbərlər. Davam edirik. Böyük Britaniya parlamentinin Lordlar Palatasında Azərbaycanla Ermənistan arasında post-münaqişə məsələlərinə həsr olunan növbəti debat keçirilib. Müzakirələr zamanı Lordlar Palatasının qatı ermənipərəst mövqeyə malik üzvü Baroness Cox tərəfindən bəzi təhrif edilmiş və qərəzli bəyanatlar səsləndirilib. Lakin onun iddialarını debatda Britaniya hökumətini təmsil edən Xarici İşlər Nazirinin müavini Lord Zak Goldsmith, eləcə də palatanın əksər üzvləri dəstəkləməyib. Suallara hökumət rəsmisinin verdiyi cavablar post-münaqişə mərhələsi Britaniya hökumətinin indiyə qədər nümayiş etdirdiyi balanslı mövqeyə uyğun olub. Palata üzvləri Zəngəzur dəhlizinin açılması, dövlət sərhədinin demarkasiya və delimitasiya prosesi, Qarabağ ərazisi də daxil olmaqla Britaniyanın Azərbaycana sərmayələrini davam etdirməsi kimi məsələləri qaldırıblar.
Bakı əmindir ki, İrəvanla münasibətlərin normallaşdırılmasının alternativi yoxdur və sülh sazişi imzalamağa hazırdır. Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyev Təşkilatın Təhlükəsizlik Şurasında çıxışı zamanı belə deyib. O qeyd edib ki, Azərbaycan Ermənistanla dövlətlər arası münasibətləri o cümlədən davamlı sülhü inkişafı tərəqqini təmin edəcək sülh sazişinin imzalanması yolu ilə normallaşdırmağa hazır olduğunu bildirir. Yaşar Əliyev eyni zamanda sərhəddəki vəziyyəti Ermənistanın təhlükəli revanşist ideyalarının nəticəsi kimi qiymətləndirib. Onun sözlərinə görə Azərbaycan əmindir ki, beynəlxalq səviyyədə tanınmış sərhədlər çərçivəsində iki ölkə arasında qarşılıqlı tanınma, bir-birinin suverenliyinə, ərazi bütövlüyünə hörmət əsasında münasibətlərin normallaşdırılmasının alternativi yoxdur. Belə normallaşmanın məqsədi Azərbaycan və Ermənistanın yanaşı dinç yaşamasıdır. 44 günlük müharibədə ağır məğlubiyyətə uğrayan kapitulasiya aktına imza atan Ermənistanda hərc-mərclik davam edir. Azərbaycanla sərhəddə baş verən son hadisələr isə ölkədə vəziyyəti daha da çətinləşdirib. Etiraz aksiyasına başlayan müxalifət partiyalarının tərəfdarları hökuməti istefaya səsləyir. 44 günlük müharibədə acı məğlubiyyətə uğrayan Ermənistan ordusunda xaos və intizamsızlıq davam edir. Elə bunun nəticəsidir ki, Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycanla sərhəddə növbəti dəfə geniş miqyaslı təxribat törədiblər. Lakin layiqli cavabını alaraq zirehli texnikalarını və külli miqdarda silah sursatı qoyub qaçan erməni ordusu bu dəfə də revanşist qüvvələrin arzusunu ürəyində qoyub. Sərhəddə baş verən hadisələrlə bağlı təcili təhlükəsizlik şurasının iclasını çağıran Paşinyan çıxışında ictimaiyyətin diqqətini reallıqlardan yayındırmaq üçün informasiyalar verməyə çalışsa da bu onun işinə yaramayıb. Parlamentdə təmsil olunan müxalifət blokunun liderləri ölkədəki hərc-mərcliklə bağlı parlament binasına gələrək spiker Alen Simonyandan təcili növbədən kənar iclasın keçirilməsini tələb ediblər. Vəziyyətin gərginləşməsini hiss edən Ermənistan parlamentinin spikeri təhlükəsizlik qüvvələrinə müraciət edərək aradan çıxmağa macal tapıb. Daşnakstun partiyasının sədri deputat Geğan Manyukunyan hökuməti təcili istefaya səsləyib. Əks təqdirdə daha sərt və qətiyyətli addımlar atacaqlarını bəyan edib. İstefa sədaları meydanlardan da gəlməyə başlayıb. Müxalif partiyaların nümayəndələri İrəvanda hökumət evinin müdafiə və xarici işlər nazirliklərinin binaları qarşısına toplaşaraq Paşinyan və onun komandasının istefası tələbi ilə etiraz aksiyası keçiriblər. Narazı kütlə qarşısında çıxış edən etirazçılar sərhəddə baş verənləri hakimiyyətin uğursuzluğu kimi dəyərləndirərək təcili olaraq ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsini tələb ediblər. Günahkarların qanun qarşısında cavab verəcəyini bəyan edən etirazçılar Paşinyan qatil, Paşinyan rədd ol şüarları səsləndiriblər. Vəziyyətin gərginləşməsindən ehtiyatlanan hökumət aksiyaların keçirildiyi ərazilərə xeyli sayda xüsusi təyinatlı polis qüvvələrini və daxili qoşunların hərbiçilərini cəlb edib. Nəticədə etirazçılarla polislər arasında qarşı durma baş verib. Erməni kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə fəallardan 35 nəfər saxlanılıb. Görülən qabaqlayıcı tədbirlərə baxmayaraq gecə saatlarında da İrəvanda vəziyyət gərgin olaraq qalıb. Aydın Eyvazov, Xəyalə Məmmədova, xəbərlər. Milli Məclisin plenar iclasında büdcə zərfinə daxil olan qanun layihələrinin müzakirəsi davam edir. 2022-ci ilin dövlət büdcəsinin xərcləri 29 milyard 879 milyon manat məbləğində təklif olunur ki, bu da ölkəmizin müstəqillik tarixində ən böyük büdcədir. Gələn ilin dövlət büdcəsi əhalinin rifah halının yaxşılaşdırılması, işğaldan azad edilmiş ərazilərə böyük qayıdış və bərpa layihələrinin həyata keçirilməsi üçün şərait yaradacaq. Az təminatlı ailələrə ünvanlı sosial yardım məqsədi ilə 208 milyon manat vəsait nəzərdə tutulur. Büdcədə nəzərdə tutulan səhiyyə xərcləri müstəqillik illərimizin ən böyük səhiyyə xərcləridir. İcbari tibbi sığorta ilə əlaqədar xidmətlər zərfindəki xidmətlərin sayının 5000-ə çatdırılması təklif olunur. Gələn ilin büdcəsi böyük sosial paket həyata keçirmək üçün yaxşı imkanlar yaradır. Büdcə zərfinə daxil olan qanun layihələri ötən gün birinci oxunuşda qəbul olunub. Azərbaycan və Səudi Ərəbistanı Krallığı gömrük orqanları arasındakı əlaqələr daha da gücləndirilməlidir. Bu sözləri Səudi Ərəbistanı Krallığına səfəri çərçivəsində bu ölkənin zəkat, vergi və gömrük orqanının baş direktoru Süheyl bin Məhəmməd Əb Ənimi ilə görüşdə Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev deyib. Komitə sədri Prezident İlham Əliyev tərəfindən gömrük sistemində aparılan islahatlar və şəffaflığın təmin olunması istiqamətində atılan addımlardan bəhs edib. O, işğal altındakı ərazilərimizin azad edilməsinin yalnız regionu üçün deyil, beynəlxalq ticarətin və tranzitin inkişafı baxımından da yeni imkanlar yaratdığını diqqətə çatdırıb. Səudi Ərəbistanının zəkat, vergi və gömrük orqanının baş direktoru Süheyl bin Məhəmməd Əb Ənimi də ölkələrimiz arasında qarşılıqlı münasibətlərin daha da inkişaf etdirilməsinin zəruriliyini vurğulayıb. Sonda iki ölkə arasında gömrük işi sahəsində əməkdaşlıq və qarşılıqlı yardım haqqında saziş imzalanıb.
Davam edirik. Vətən müharibəsində yaralanmış 2200 qaziyə 50-lik və müvafiq sosial ödənişlər təyin edilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə verilən məlumata görə aidiyyatı qurumlarla birgə bu istiqamətdə işlər aparılır. Vətən müharibəsində yaralanmış hərbi qulluqçuların əyani müayinəsi keçirilməklə 50-liyin qiymətləndirilməsi üçün sənədləşdirmə işləri yerinə yetirilir. 50-lik təyinatından sonra sistem tərəfindən proaktiv qaydada onlara müvafiq sosial ödənişlər təyin olunub. İstanbulda Türkiyə-Azərbaycan qardaşlıq mükafatlarının təqdim etmə mərasimi keçirilib. Bir millət, iki dövlət şüarı altında təşkil olunan mərasimdə Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi şanlı zəfərin birinci il dönümü qeyd olunub. Mərasimdə hər iki qardaş ölkənin nümayəndələrinə mükafatlar verilib. Qeyd edək ki, Azərbaycan Dövlət Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti ilin nailiyyət mükafatına layiq görülüb. Mükafat Azərbaycan Televiziyasının İstanbul təmsilçisi Neymət Əkbərliyə təqdim olunub. Tebrik ediyoruz. Topraklarımızı tekrardan geri kazandık. Asıl olan topraklarımızı geri aldık. Ben bunu düşünüyorum. Biz zaten ebediyen kurulduğumuz ilk günden beri kardeşiz. Hiçbir zaman da yıkılmadık. Bunun için mücadele verdik. Türkiye Cumhuriyeti her zaman Karabağ Savaşı'nda Azerbaycan'ın en önemli destekçileri oldu. Bizim bu süreçte Türkiye'de yaşanan doğal afet olaylarında da yangın sürecimizde de Azerbaycan'ın sağ olsun itfaiyeleri sürekli Türkiye'ye geldiler ve bizim için mücadele ettiler. Bu da demek oluyor ki hiçbir zaman Azerbaycansız bir Türkiye, Türkiye'siz de bir Azerbaycan olmaz diyorum. Bir millet, iki devlet derken biz bunu yürekten söylüyoruz ve bir kez daha şunu ifade etmek istiyorum. Birliğimiz, beraberliğimiz Azerbaycan-Türkiye kardeşliği daim olsun. Türk'ün ve Türk dünyasının Karabağ zaferi kutlu olsun. Hastalığı xəbərə baxırsınız. Ötən həftə Avropa regionunda 2 milyon 100 mindən çox insanda koronavirus aşkarlanıb, 28 mindən çox COVID xəstəsi vəfat edib. Dünya Səhiyyə Təşkilatının məlumatına görə 7 gün ərzində regionda yoluxmalar 8%, tələfat halları isə 5% artıb. Bir həftədə dünyada yoluxmaların 64%, ölüm hallarının 57% məhz Avropada qeydə alınıb. Bu arada Ümumdünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhamon Ghebreyesus bir daha vaksinlərin qeyri-bərabər bölüşdürülməsi narahatlığını ifadə edib. O qeyd edib ki, vaksinlərin paylaşdırılmasında bərabərsizlik və səhiyyə sahəsində tədbirlərin ardıcıl olmaması pandemiyanın uzanmasına gətirib çıxarır. Ghebreyesus bildirib ki, rəsmi statistikaya əsasən COVID-19 5 milyondan çox insanın ölümünə səbəb olub. Lakin real rəqəmlər bundan xeyli yüksəkdir. Təşkilat rəhbəri hazır ki, pandemiyanın əslində həmrəylik böhranı olduğunu vurğulayıb. Hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. Mən sizinlə sağollaşıram. ATV xəbərin növbəti buraxılışı isə saat 14-də olacaq. Nəzərdən qaçırmayın. Sağ olun, salamat qalın.